قل الله أعبد مخلصا له ديني. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله ما بعد. Deməli, bu özünün aşağı nisbət edən şəxs 6-cı hissəni buraxıb, yenə də zülm və cəhalətdən ibarət çıxışlardır. Nə həqiqətləri çatdırır, nə də nə üçün çatdırdığını izah edir və əsas məsələlərdən biri kimi nəyə gətirdi ki, baxın, deyir, sələflər məcazı inkar edirlər. Halbuki məcazı yəni bir başa düzdür. İmam Şafini və digərlərinin ustalıqlarında, yəni sözlərində tapmasaq, yəni ustalıq kimi tapmasaq da, yəni termin kimi tapmasaq da, deyir onun onun mənasına verən belə deyək də məfhumları tapırıq. Və sələflər isə bunu inkar edirlər. Yəni baxın, hiləsi nədən ibarətdir insanın? İnsanın hiləsi ondan ibarətdir ki, bu yəni məcazın nə üçün inkar edilməsi məsələsini ört bastır deməyə çalışır. İndi biz o məsələlərə toxunacaq, aydındır. Və daha sonra isə yəni elə qələmət çatdırmı göstərmək istəyir ki, güya yəni sələfin alimləri bu məcazı inkar etməklə dində hansısa bir ərkanı inkar etmiş olublar. Yəni bunların dinində, bunların etiqadlarında bəli belədir. Yəni məcaz, yəni məcaz məsələsinin üzərində bunların Allah ad və sifətlərinin mövzusu, yəni bunların məcaz məsələsinin üzərində deyilir. Çünki bunların Allah subhanahu taalanın sifətlərinin əksəriyyətini inkar etməsində sığındıqları ən böyük məsələ, ən böyük yəni pərdə məcaz pərdəsidir. İndi qayıdaq məsələyə, məcaz məsələsinə. Məcazı nəyə görə Əhl-üs-sünnə vəl-cəmaənin alimləri yəni inkar ediblər və ya qarşı ona qarşı sərt olublar və hansı formalarda onu bəyan edəcək? Bunun yəni bir səbəbi var. Bunun səbəbi odur ki, onlar Əhl-üs-sünnə vəl-cəmaə alimləri Cəhmi və Möhtəzilə və onları izləyən Aşari, Maturidi və digərlərin məcazdan istifadə edərək Allah subhanahu taalanın ad və sifətlərini müxtəlif olaraq da bəziləri adlarını inkar edib, bəziləri sifətlərini inkar edib, bəziləri tam inkar edib, bəziləri bir neçəsini qəbul edib, bəziləri yedisini qəbul edib, nəsə ondan danışmır. Əsas odur ki, yəni inkar ediblər, sifətləri inkar ediblər. O sifətləri inkar etməkdə məcazı istifadə ediblər və bunu da alimlər yəni buna görə məcaza qarşı sərt danışıblar. Yoxsa məcazın ancaq bir dil üslubu olaraq ərəb dilində bir üslub olaraq gəlməsinə heç kim qarşı gəlməyib. Bu barədə də biz danışacağıq. Baxın, məsəl üçün İbn Rəcəb rahimehullah nə deyir? Deyir ki: "Və men ənkara el-məcazi min el-üləmə faqad yunkiru itlaqa ism-məcazi" لئلا يوهم هذا المعنى الفاسد ويسير ذريعة لمن يريد جحد حقائق الكتاب والسنة ومدلولاتهما. Deyir ki, məcazı o inkar edən alimlər niyə inkar edirdilər? Ona görə inkar edirlər ki, onun yəni məcaz ismi mütləq olaraq istifadə olunmasın, yəni bütün məsələlərdə istifadə olunmasın ki, bununla da o fasid məna zənn edilməsin və Quran və sünnənin həqiqi mənalarını inkar etmək istəyənlər üçün bu vasitəyə çevrilməsin. Yəni, nədir sözün canı? Sözün canı odur ki, yəni, sələfin alimləri və ümmət alimlərdən mütəqaddim, mütəxir kimlər inkar edirlər, məqsədləri nə olubdur? O məcazdan istifadə edərək Quran və sünnənin həqiqi mənaları inkar olmaz. Hansı ki, bu məcaz məsələsini yəni gündəmə gətirmək dəsiz məqsədləri nədir? Allah subhanətənin ad və sifətlərini inkar etməkdir. Aydındır. Allah subhanətənin ad və sifətlərini inkar etməkdir. Yəni, bundan istifadə edirlər və bu cür inkar edirlər və bu cür oxşar, yəni
Məsəl üçün cavab, yəni belə deyək də, bu cür oxşar məsələni sələfdən alimlər, yəni əvvəlki İbn Rəcəbdən qat-qat əvvəlki dönəmdə yaşamış alimlər. Məsəl üçün İmam Osman İbn Səid Dərimi öz kitabında, məşhur kitabında, Mərsiyyət kitabında, yəni Mərsiyyət kitabında, Bişir Mərsiyyət kitabında bu məsələyə toxunur və deyir, nə deyir? Deyir ki, deyir bu, yəni yəni mənasını deyim, rundur məsəli. Və nə deyir? Deyir ki, yəni bu, yəni cəhmilər, mötəzillər, bunlar neynirlər? Bu məcazdan istifadə edərək Allah subhanahu ad və sifətlərini yəni inkar eləməyə çalışırlar. Eyni oxşar sözləri, misal üçün imam, müfəssirlərin imamı Əbu Cəfər, hansı ki bizim bəx dediyimiz, misal üçün imam Osman İbn Səid Dərimi 280-ci ildə vəfat etmişdi. Allah ona rəhmət eləsin. Eyni qaydada da sələfdən olan alimlərdən Muhammed ibn Cərir Tabari rahimehullah eyni məsələni gətirir və deyir ki, bax məcaz sözündə istifadə edir və deyir ki, məcazdan nə üçün istifadə edirlər? Allah Subhanahu taalanın ad və sifətlərini inkar eləmək üçün istifadə edirlər. Bax ki, məsəl üçün Ad-Darimin sözü 2-ci il 855-ci səhifədə idi, həmin kitab, məşhur kitabda. Məsəl üçün İbn Cərir rəhməhullahın sözü də uzun sözdür. Yəni o ondan sonra məsəl üçün İmam Əl-Kərci yəni Əbu Əhməd Muhammed ibn Ali ibn Muhammed Əl-Kərci eyni, hansı ki o da 360-cı ildə vəfat eləyibdir, eyni formada eyni sözləri gətirir və məsəl üçün İmam Hafiz Əbu Abdullah Muhammed ibn İshaq ibn Mindəh eyni sözləri gətirir. Yəni baxırsan, yəni sələflərin hamısı bu məsələləri, məsəl üçün İbn Abdülbər rahimehullah eyni sözləri gətirir. Hamısının sözləri onda cəm olur ki, məsəl İmam Zəhəbi rahimehullah eyni sözləri gətirir. Yəni uzatmaq olar, siyahını uzatmaq olar, çoxlu alimlə gətirmək olar. Yəni məcaz məsələsini inkar etməkdə, yəni məcaz məsələsinin yəni nə üçün inkar olmasını bildirirlər ki, bunu inkar edən alimlər o ad və sifətlərin həqiqi mənalarının inkarının qarşısını almaq üçün gəlirlər və onlar da nə edirlər? Deyirlər ki, baxın, bu alimlər yəni məcazı qəbul edib eləmək məsələsində qaydalıcıq. Yəni sözlərindən bəlli olur ki, dil üslubu kimi məcazı qəbul edirlər. Lakin məcazın Allah subhanahu taalanın ad və sifətlərini, sifətlərinin həqiqi mənalarını, zahiri mənalarını inkar edilməsinə qarşı gəliblər və cəhmilərə, möhtəzlərə bu formada rədd veriblər. Və indi də bu şəxs gəlirdir ki, sələflər məcazı inkar edirlər. Bunu ümumi mütləq formada deyir. Yəni, amma demir ki, nə üçün inkar ediblər? Yəni, aydındır. Nə üçün, kimin məcazı, yəni, istifadə etməsinə, yəni, inkar ediblər? Və bunu demir. Yəni, desə ki, bəli, məcazdan istifadə edərək ad və sifətlər, ad və sifətlərin mənaları, həqiqi mənalar, Quran və sünnənin həqiqi mənaları inkar olunmağa cəhd edilibdir möhtəzilər və cəhmlər tərəfindən və bizim tərəfimizdən, yəni onlar tərəfindən aşağı maturdilər və digər, yəni onlar hamısı cəhmlərdə, yəni ad və sifət məsələsindəndir. Bunun üçün inkar olunub da, cəmaat bilərdi işini. Aydındır, məcazdan istifadə edirlər, Allah subhanahu sifətlərini inkar eləmək üçün məcazı bəhanə gətirirlər. Bunu bildik. Ondan sonra, yəni, sələf dedikdə, biz əhlüsünə val cama, yəni, hansı ki, belə deyək də, burada məsələni, indi bu sələf və habi bu cür prizmalardan qoyur, biz buna başa salmış, gəh məsəl prizmasından qoyurlar, gəh, yəni, sələf və s. Belə demək də, biz deyək ki, Allah subhanahu ad və sifətlərinin
mənalarını isbat edin. Allahın sifətlərini Quran və sünnədə zahiri mənaları ilə isbat edin. Onu, yəni təhrif etməyən, onu həqiqi mənalar kimi götürənlər, musbitlər, yəni isbat əhli, isbat əhli deyək. Bunlar da bayaq saydığım alimlərdən tutmuş, sahabilərdən başlamış da bayaq qeyd etdiyim alimlər, 4 imam, onlardan sonra bayaq qeyd etdiyim imamlar, ondan sonra da mühaqqiqlər və digərləri. Bunlara gəlincə isə bunların yəni hamısı məcazı inkar edibmi? Yox, aydındır. Və bu bir ifadə işlədir. Deyir ki, məcazı rafizlər, yəni ilk dəfə inkar etməyə başladılar. Bu da çox gülməli, absurd, yəni bir iddiadır. Halbuki rafizlər, onlar möhtəzli əqidəsindədirlər və sifətləri inkar məsələsində onlar da ən çox məcaza üst tutan, məcaza və sizinlə ittifaq olan, yəni ittifaq edən bir firqədir. Hansı şübhələr ki, siz gətirirsiniz, bax o rafizi qardaşlarımız da eyni şübhələri bizlərə qarşı hal-hazırda, yəni Facebookda, digər saytlarında gətirirlər. Eyni sizin kitablara müraciət edirlər, oradan gətirirlər. İndi durub deyir ki, rafizlər məcazı inkar edirlər. O ki, qaldı məcazın inkar edilməsinə gəlincə isə, yəni kimlər məcazı inkar edibdir? Yəni, belə deyək də, konkret, yəni qoy əvvəlcə məcazın hansı formada inkarından danışırıq. Birincisi, birinci qism alimlər, belə deyək də, məcazı inkar etməyiblər. Məcazı inkar etməyiblər. Yəni, məcazın lüğəvi formada inkar etməyiblər. Yəni, belə deyək, qeyd edək ki, bu məcaz məsələsinin Quranda olma məsələsi və ya hədislərdə olma məsələsi bu barədə alimlərin ixtilafı var. Bu barədə bir icma yoxdur ki, buna qarşı çıxan bidət əhli olsun, buna qarşı çıxan zəlalət əhli olsun. Yəni, nədir ki, yəni, sən bu məsələni belə gət? Sənin dinin bəli, bunun üzərində deyəndir, çünki kitab və sünnənin həqiqətlərini, həqiqi mənalarını inkar edirsən. Amma məcazın özünə gəlincə isə, məcazın özü, bu məcaz anlayışının Quran və sünnədə olub-olması barəsində yəni, alimlərin müxtəlif fikirləri var. Və məsələ ixtilaflı məsələdir. Aydındır. Hamısının cəm olduğu məqam hansıdır? O məcazı və yəni belə deyək də sifətləri isbat edən alimlər arasında, yəni sələf alimlər arasında, sələfin alimlərin sələflər deyə və vəhabilər deyə vəsf etdiyi bu alimlərin cəm olduğu məqam hansıdır? İcma etdikləri məqam hansıdır ki, məcazı Allah Subhanahu-taala'nın sifətlərini inkar etmək üçün istifadə etmək olmaz. Aydındır, Allahın sifətlərini inkar etmək üçün, mənalarını təhrif etmək üçün, bunların dinlədiyiniz təbirinizi təvil etmək üçün istifadə etmək olmaz. Aydındır. Amma o ki, qaldı məcazın olub-olmasına gəlincə isə bir neçə qrup var. Birincisi, məcazı, yəni bu isbat edən alimlərdən danışırıq. Biz, yəni cəhmi etiqadında olan alimlərdən danışırıq. Məcazı, sifətləri isbat edən alimlər arasında birinci qrup odur ki, məcazı qəbul edirlər. Dil üslubu kimi qəbul edirlər. Quran və sünnədə olduğunu da deyirlər. Məsəl üçün, yəni doğrudan da müasirlərdən götürək birincisi. Lakin buna nə deyirlər? Bu alimlər deyirlər ki, bunun istifadə etmə qaydaları var və necədir? Yəni, belə oxuyaq, yəni, təcrübələndirmək üçün, sizi təcrübələndirmək üçün bir misal gətirim. Məsəl üçün, Şeyx Albani Rahimahullah. Şeyx Albani Rahimahullah, yəni hansı ki buna qarşı gəlirlər, Şeyx Albani Rahimahullah həm kitabda, həm sünnədə məcazın olmasına məqbul sayır. Lakin nə deyir? Deyir ki, onun istifadə etmə formaları var. Birincisi odur ki, əsl odur ki, həqiqi mənalarında istifadə olunsun və həqiqi mənadan onu digər mənaya, məcaz mənasına çıxartmaq üçün mütləq və mütləq güclü bir qarin olmalıdır. Yəni, və sözünü də olduğu kimi oxuyuram, deyir ki, İdə əmkənə ən nüfəsirli ibarə. O cümlə
el-Arabiyye min kelamillah ve min hadis Resulullah sallallahu aleyhi ve sellem. O ey cümletin arabiyetin ida emkenen nufessiraha alel-hakika fela yecuzu tefsiruha alel-mecaz. İlla ida kâmet el-karine el-şer'iyye o el-akliyye. Ve hine yedin yoka ve uzanır kelimesi. Ve ne diyor? Diyor ki bizim eğer imkanımız varsa istenilen bir Kur'an sünneti olsun, istenilen umum bir ibare olsun, yani cümle Arapçası cümle olsun. Bunu yani eğer hakikati, hakiki manasında tefsir etmek imkanımız ola ola, bunu yani mecaz manasında tefsir etmeye icaze yoktu. Ancak ve ancak güclü, şer'i ve akli karinalar olarsa. Bakın, yani subhanallah, yani birinci grup seleflerden, birinci grup alim muasirlerinden misal getirdim. Misal getirdim. Birinci grup Şeyh Albani Rahimullah gibi alimler. Aydındır. İkinci grup alimler, bunlar mecazın Kur'an'da olmadığını diyorlar. Kur'an'da olmadığını diyorlar. Lakin Kur'an'la, Kur'an ve sünnede yani, Kur'an'da olmadığını diyorlar daha doğrusu. Kur'an'la kenar mevzularda ise, ister sünnede, isterse de yani, bir de ümmi danışıqda, şiirdə, bəlağətdə və digər məsələlərdə bunun olmasını söyləyiblər. Yəni, amma Quranda olmasını qəti olaraq inkar ediblər. Və bunlardan da, məsəl üçün, bayaq adlarını, bəzilərinin adlarını saydıq, bəzilərinin adlarını sayaq. Deyir ki, Şinqit Rahimullah bu məsələyə gətirir və deyir ki, məsəl üçün, Quranda məcazın olmasını inkar edənlərdən kimlər? Xüeyz, Mindəd, yəni Məliki. Aydındır. Ondan sonra Əbülhəsən el-Xırzi, bayaq gətirin, Əl-Bağdad el-Həmbəli. Ondan sonra Əbu Abdullah ibn Həmid. Ondan sonra Əbülfadl ət-Təmimi. Ondan sonra zahirlərdən Davud ibn Ali və onun oğlu Əbu Bakır. Ondan sonra yəni Mundir ibn Səid el-Bəluti. Və digərlərinin adlarını gətirir. Bunlar deyir ki, Quranda məcazın olmasını yəni inkar edə bilər. Amma digər yerlərdə olmasını caiz görüblər. Aydındır. Və üçüncüsü, üçüncü qrup alimlər kimlərdir? Bunlar ümumiyyətlə məcazın dildə olmadığını deyiblər. Və bunlar da, məsəl üçün, İbn Teymiyyə rahimahullah, İbn Qayyim rahimahullah, müasirlərdən Əş-Şinqit rahimahullah, bunların da, yəni, belə sözlərindən başa düşülür ki, bunlar nə deyirlər? Məcaz zaten deyirlər. Bu nədir? Bu bir lüğə, dil üslubudur. Yəni zaten insan məcazda bir sözü deyəndə insan neyir? Dərhal eşidən, dərhal başa düşür. Başa düşür ki, bu yəni danışılan mövzu nədən söhbət gedir? Yəni zahiri məna dərhal hasil olur. Yəni nə deyir? Məsəl üçün onlar deyirlər ki, o məcazın tərifi var ki, deyirlər ki, həqiqi məna, sonra məcaz mənası. Bunlar nə deyirlər? Deyirlər ki, insanlar adlar qoyublar, mustalahlar qoyublar, əlvadil əvvəl qoyublar. Deyirlər ki, birinci, misal, insanlar yığışıblar, deyirlər ki, misal üçün, bu heyvanın adı şişirdir və misal, bu təpənin adı dağdır və s. Ondan sonra, misal, bu orqanın adı başdır və s. Və deyirlər ki, bu kim ki deyir ki, mustalah kimi yığışıblar, cəmaat yığışıb bunu, axsaqqalar və dilçilər bu adları qoyublar. Ondan sonra növbəti insanlar gəldikdə istifadə edəndə bu adları o əvvəl qoyulduğu məqsəd üçün yox, başqa bir məqsəd üçün istifadə edəndə bu, yəni məcazçıların, məcazı ispat edilən sözlərdir. Deyiblər ki, bu məcaz olur. Aydındır, vadil əvvəldən vadil səniyə intiqalı. Bunlar deyiblər ki, kim dedi ki, bu vadil əvvəldən qoyulubdur? Yəni, kim deyib ki, bu vadil ədvəni bu istilah formasında hasıl olubdur? Kim dedi ki, insanlar yığışlar, belə ad qoyublar? Halbuki bu, Adəm ə.səlamdan başlayaraq, Allah subhanətənin ilhamından öyrənilən bir şeylərdir. Və həmçin nə deyiblər? Deyiblər ki, hər bir söz mücərrət olaraq məna hasil eləmir. Hər bir söz onun istər, yəni, mənəvi, istərsə də ki, misal üçün,
fiziki qarinalarından məna kəsb edir. Məsəl üçün, nə deyirlər? Deyirlər ki, məsəl üçün, baş dedikdə, hə, ola bilsin ki, insan mücərrəd ağlında, zihnində baş dedikdə insan başı nəzərdə tutulur. Amma kim dedi ki, birinci baş sözünü ilk insan başına qoyublar? Bəlkə elə, məsəl üçün, başqa bir yəni heyvanın başı üçün qoyublar və ya başqa kim dedi ki, yəni bu insan başına söhbət gedir. Məsəl üçün və deyir cümlədə istifadə olmasından asılı olaraq, yəni deyirsən ki, tax dağın başı da, dağın başı. Baş sözü burada indi bu məcazçıların tərifinlə nədir? Bu birinci deməli insan üçün qoyulubdur. Birinci baş, hə insanın başı yox, bu alınmadı, keçirəm deməli. Deməli, dağın başıdırsa, hə, deməli, burada dağın üstü sözü nəzərdə tutulur. Mən deməli, insan başından mənanı dağ başına, o, yəni gördüyüm, yəni dağın hissəsini təsvir eləmək üçün istifadə edəm sözə intiqal elədim o mənanı. Deyir ki, bu cür şey deyil, absurddur, bu baş vermir. Məsələn, dağın başı dedikdə, aydındır, dağın başı dedikdə, yəni insanın ağlına o dağın sözünü deyən kimi, insanın ağlına o dəqiqə həqiqi mənası Yəni, təsəvvür elədiyi birbaşa o məna gəlir və bu baxımdan deyir, lüğətdə, həmçində dildə yəni, məcaz yoxdur. Bu da, yəni, doğrudan da çox güclü bir rəydir. Belə buna, yəni, üzdə deyirik, yəni, belə gəlsin, o İbn Teymiyyə Rəhməhullahın kitabın, İmən kitabının əvvəlində gətirir o məcaz məsələsinə. Gətsin, onlara cavab versin, o, yəni, oradakı argumentləri gətsin, cavab versin, deyək ki, bu məcazı inkar elədi. Yoxsa belə çıxıb, yəni, vəhabilər belə deyir, ondan sonra da məsələ qutardı, bundan olmur. Və bunların da bu sözü doğrudan da güclüdür. Doğrudan da güclüdür və Şıngit Rahimullah da bu sözü izləyibdir. Lakin bunların ortaq olduqları məsələ nədir? Ortaq olduqları məsələ nədir? Bu məcaz Allahın sifətlərinin həqiqi mənasını İnkar eləmək üçün vasitə ola bilməz və bu şiddətlə inkar edilməlidir. Aydındır, şiddətlə inkar edilməlidir. Yəni, ittifaq elədikləri məsələ budur. Yəni, məcaz inkar edildikdə, yəni, elə belə inkar edilmir. Yəni, dildə, yəni, hamısı da bunlar ərəb dilini bilirlər, ərəbləşmiş və ərəblərdilər də. Yəni, alimlər çox ərəbdir. İndi, misal üçün, və ya da Musta ərəbdir, yəni, ərəbləşmişdir. Bunlar ərəb dilini öz dillər niyə inkar eləsinlər ki? Durduğu yerdə inkar eləmirlər. Baxdı, niyə mi kimi? Məsələn, Ad-Darimin vaxtından bunlar inkar eləyiblər müəyyən bir məqsəd üçün, möhtəzillərin, cəhmlərin hiləsini alt-üst etmək üçün inkar eləyiblər. Aydındır. Sonra o məsələ böyüyüb və məcaz məsələsi o qədər şirb ki, İbn Teymiyyə Rəhməhullahın vaxtında artıq bundan istifadə eləyərək bütün, yəni, sifətlərin inkar edilməsində bəhanə kimi bunu argument kimi gətiriblər. Və hətta ona görə İbn Qayyim Rəhməhullah Səvaiq Mursəli kitabında məcaz məsələsini 4 tağutdan biri kimi adlandırıb. Yəni, nə üçün? Çünki Quranın ümumiyyətlə, Quranın və sünnənin mənalarını alt-üst etməkdən, etmək üçün istifadə olunmuş bir metod olub, alət olubdur. Ona görə inkar ediblər. Aydın, amma o ki, qaldı, yəni, məcaz məsələsində alimlər ixtilaf ediblər. Normaldır, yəni, normaldır. İttifaq elədiyi məsələni izah elədim. Amma məsələni, məcazın özünün olub-olması barəsində, bax, dedim, nəyə görə İbn Teymiyyə inkar edin, o birisilər necə ispat edirlər və ispat edənlər, məcaz ispat edənlər ad və sifətlər məsələsində və Quranda necə bunu inkar edirlər? Məsəl üçün, birinci görüşə görə, məsəl, Şeyx Albani gətirdi, məsəl üçün, deyir ki, məsəl üçün, qeyb məsələsində qarina olmalıdır ki, qarina olmalıdır ki, məsəl üçün, Allahın əlidikdə əl nəzərə tutulmur. Güclü bir qarina olmalıdır. Mənim ağlım bunu və istiva qəbul olunmur. Mənim ağlım bunu qəbul eləmir. Qarina budur, yox. Sənin ağlın bunu qəbul eləmir. Sən o ağlı qəbul eləyənlərin argumentlərini dinləməlisən. Bacarırsan, sən ona cavab verməlisən. Onları məğlub edəndən sonra argumentlərdə eləyə bilmirsiniz hansı ki, ondan sonra deyə bilərsən ki, hə, bu güclü qarinadır və bu qarina ilə mən nə edirəm? Allahın sifətlərini bu cür yox, bu cür başa düşürəm. Bu da elə mümkün deyil. Və qarina da nəyə görə mümkün deyil? Çünki Allah subhanahu taala qeyblədir. Leysi kəmitli şey. Sən təsəvvür edə bilmirsən axı bunu inkar edəsən. Aydındır. Və ona görə də bu Quranda məcazı inkar edən alimlərin bir sözü var ki, məcaz elə bir şeydir ki, əsas qayda gətirilən yaşın qitrahında da bunu qeyd edir. Kitabında Ədvar Bəyəndə deyir ki, məcaz elə bir şeydir ki, məsəl üçün, onu sən deyə bilərsən ki, bu doğru deyil. Həqiqi deyil, aydındır. Məsəl üçün, deyirsən ki, şir gəldi, aydındır.
Bax, biz məsəl üçün o İbn Teymiyyə rahmetullahın qoyduğu üslubla bir güclü, böyük bir insan gəldi. Onu gözümüzlə gördü, şir gəldi deyəndə ağlımıza birinci şir, yox bu şir deyil, bu insandır. Mən deməli nə deyim? Həqiqi mənadan məcaz mənasını intifad edirəm. Belə şey baş vermir onlar deyirlər, aydındır. Amma indi ikincilərin sözünə görə bir şeyin məcaz olub olmasını yoxlamaq üçün nə deyirsən? Deyirsən ki, bu şir deyil. Məsəl üçün, bir insan gəldi, sən deyirsən şir gəldi, deməksən ki, cəsur birisi gəldi. Bir insan rahatlıqla desə ki, bu şir deyil. Onun sözü doğru olmuş olacaq, aydındır. Amma Quranda, qeyb məsələlərində bunu demək mümkün deyil. Bunu desən, təkəllüf edirsən və özü Allahın dinində bilmədiyin şey, Allah haqqında bilmədiyin, görmədiyin, bilmədiyin, görmədiyin, bilmədiyin, təsəvvür etmədiyin qeyb məsələləri olsun, istər Allah barəsində, Allahın sifətləri barəsində olsun, onları inkar, qarinasız inkar edə bilirsən və deyə bilmirsən yoxdur. Məsələn, Allahın əli deyil. Sən deyə bilməzsən ki, Allahın əli yoxdur. Aydındır. Deyə bilməzsən, çünki ispat edə bilməzsən, çünki qeybdədir, qeybdir. Sən görməmişsən, Allah Subhanahu xəbər veribdir. Nə bilirsən ki, sən bunu inkar edəsən? Buna uyğun bir misal gətirim. Məsəl üçün, biz görmədiyimiz bir adam var da, aydındır. Qeyb məsələləri nəyə görə inkar eləmək olmur? Xəbər əgər sadiqdirsə. Sən görmədiyin bir adamdır, telefonla onunla danışırsan, dostlaşmışsan, neçə illərdir bilirsən ki, sadiq adamdır, amma heç vaxt görməmişsən. Və deyir ki, bilirsən nə var? Mənim, məsəl üçün, belə, boyum, misal üçün, 1.80-dir. Sənin artıq orada deyə bilməzsən ki, 1.80 deyil. Xəbərdir də, məcbursan, yəni, ya təsdiqlə inkar edəcəksən. İnkar eləmək üçün sənin artıq əqli bir yəni, istinadın yoxdur. Və ona görə də bu məcaz məsələsində bu qarina məsələsi yoxdur. Hətta birinci görüşə görə qarina lazımdır, qarina yoxdur səndə. Birinci görüşə görə Allahın sifətlərini ispat edirlər və o məsələlərə girmirlər. Həmçində dediyim kimi, Quranda yox deyənlər nə üçün deyirlər? Həmçinin ümumiyyətlə lüğətdə yoxdur. Neçə, üçüncü qol nə üçün deyirlər? Bunu da izah elədik. Və ümumən xulasa odur ki, bunların ittifaq elədiyi nöqtə sifətləri inkar etdiklərinin qarşısını almaqdır və bunların ixtilaf elədiyi məsələ isə ixtilafdır və ümumən götürəndə bir çox alimlər bu ixtilafın da, yəni o, zaten lüğətdə dil üslubu kimi bunlar qəbul edirlər ki, bu belə bir üslub var, belə bir ifadə var. Bunların ixtilafları hətta deyiblər ki, ləfsi bir ixtilafdır. Yox, yəni bundan sonra bu məsələni şişirtmək, ümumi bütün sələflərə aid eləmək, bütün sələfin alimlərinə bunu aid eləmək və gəlib bundan da kiməsə təyin eləmək bu cahillikdən başqa bir şey deyil. Məsəl üçün, belə deyək də, qulaq asan hər bir kəsə deyirəm, İbn Teymiyyə rahimehullahın görüşündəyik. Gəlin, oradan götürün, özəl açın kitabı, kitabliyim mən və oradan onun gətirdiyi o iddialar yoxdur. Onlardan birinə götürün, cavab verin. Özünüz, öz ağlınızla ya da gedin soruşun, gəlin cavab verin. Görün. Cavab verə biləcəksiniz? Yox. Əvvəs, nəyə gülüşsünüz bu? Bu cahillikdən başqa heç nə deyil. Allah Subhanahu taala hidayət versin. Allah Subhanahu taala haqqı haqq kimi, batılı batılı kimi göstərsin. Sallallahu əleyhi və səlləm.